Fevral ayı mürəkkəb sinoptik şəraitdə fərqlənir. Qlobal iqlim dəyişmələrinin təsiri ilə bu ayda atmosfer prosesləri daha dinamik xarakterli olur. Belə ki, qısa zamanda həm isti dövr, həm də soyuq dövr üçün xarakterik olan hava şəraiti formalaşır. Bunu Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. Fevral ayının ilk 10 günlüyündə ölkəyə daxil olan cənub istiqamətli axınların təsiri nəticəsində ölkə ərazisində qış fəslinə xas olmayan mülayim, yağmursuz və isti hava şəraiti müşahidə olunsa da, fevralın 15-indən şimaldan daxil olan soyuq hava kütlələrinin təsiri ilə havanın temperaturunun ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcəyi bir küləyli, fasilələrlə yağıntılı olacağı gözlənilir. Sinoptikin sözlərinə görə fevralın 15-dən Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq hava şəraiti dəyişib. Artıq Naxtəvan müxtar respublikasında, Zaqatala da yağış, Şahdağda isə qar yağır. Ölkə ərazisində qeyri-sabit hava şəraiti fevralın 18-inədək -də davam edəcək.